Mariupol'daki Azovstal zavodunun ərazisində hazırda 400'e qədər muzlu döyüşçü mühasirəyə alınıb. Kanal 13 xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Rusiya ordusu Ukraynada 1035 əcnəbi döyüşçünü məhv edib. Ukrayna Prezidenti Vladimir Zelenski mövcud durumla bağlı çıxış edib. Prezident bildirib ki, əgər Rusiya ordusu Mariupolu müdafiə edən Ukrayna hərbiçilərini öldürərsə, o zaman gələcək sülh danışıqları qeyri-mümkün olacaq. Mariupol 10 Bordyanka kimi ola bilər və mən demək istəyirəm ki, bizim hərbiçilərimizin öldürülməsi bütün danışıqlara son qoyacaq. Çünki biz ərazilərimizi və insanlarımızı AVER perimetrinə çevirmirik. Bordyanka nə qədər çox olsa, bir o qədər çətin olacaq deyə Zelenski qeyd edib.